Fələstinə Yahudilərin köçləri olur, Yahudi əhalisinin sayı artır və 1947-ci ilə qədər prosesi nəzarətində saxlayan Britaniya gələn Yahudilərlə yerli əhali arasında gərginliyin idarə edilməsini öz imkanı xaricində olduğunu etiraf edərək, beləliklə problemi yeni yaranmış BMT-yə deməli ötürməli olur və BMT-nin qərarı ilə iki dövlətin yaranması qərarı verilir. Son zamanlar yəqin ki, dünya ictimaiyyətini, dövlət rəhbərliklərini, ümumiyyətlə insanları çox narahat edən, qəzəbə gətirən, emosiyaların coşqunluqla ifadəsinə gətirib çıxaran məsələlərdən biri, beynəlxalq münasibətlərdən, ümumiyyətlə məsələlərdən biri Fələstində baş verən hadisələrdir. 7 oktyabr tarixindən başlayaraq Qəzza zolağında baş verən faciəvi hadisələrdir. Və o hadisələrin kökündə duran, bəlkə də beynəlxalq münasibətlərdə ən çox tarixi olan, ən uzun müddətli bir konflikt olan Fələstin dövlətinin, Fələstin torpağının, ölkəsinin siyasi aqibəti problemidir. Bildiyiniz kimi, Fələstin çox qədim bir tarixə malik olan bir coğrafi məkandır və o məkanın siyasi müqəddəratı təxminən desək, dəqiq deyə bilərik, 100 ildən artıq olaraq öz həllini və öz bəlkə də qarşısında gələcək bir çətinliklərini balaca bir sənəddən kökünü götürür. O da 1917-ci ildə Britaniya Xarici İşlər Naziri Balfourun məşhur bankir Rothschilddə verdiyi vəddən, rəsmi sənəddən irəli gələn bir məsələdir. O sənədə uyğun, o balaca bir sənəddir. Hardasa yarım səhifəlik bir mətn ehtiva eləyir. O sənəddə deyilir ki, Britaniya hökuməti var gücü ilə, imkanları ilə Yahudi xalqına, Siyonist hərəkatına, Fələstində onların ocağının yaradılması üçün səylər göstərəcək. Lakin o şərtlə ki, oradakı əhalinin haqları və oradakı əhalinin durumuna xələl getirilməsin. Bu sənəd sonradan bir çox başqa beynəlxalq sənədlərdə öz əksini tapır. San Remo sazişində öz əksini tapır və Britaniyanın deməli Fələstin üzərində mandat qazanması ilə, yəni hakimiyyət səlahiyyəti üzərinə götürməsi ilə həmin o mandatın bir tərkib hissəsi kimi qeydə alınır. Və o vaxtdan başlayaraq Fələstinə Yahudilərin köçləri olur, Yahudi əhalisinin sayı artır və 1947-ci ilə qədər prosesi nəzarətində saxlayan Britaniya yaranmış gərginliyin, deməli gələn Yahudilərlə yerli əhali arasında gərginliyin idarə edilməsini öz imkanı xaricində olduğunu etiraf edərək, beləliklə problemi yeni yaranmış BMT-yə deməli ötürməli olur və BMT-nin qərarı ilə iki dövlətin yaranması qərarı verilir. Hadisələr ilə getirir ki, BMT qərarını ərəblər qəbul etmirlər müəyyən səbəblərə görə və onu bəlkə də izah edərək, deməli, Yahudilər də ondan narazı qalmağına baxmayaraq qəbul edib öz dövlətini yaradırlar. Ərəblər bunu qəbul etmədikləri üçün müharibə başlayır və müharibə nəticəsində yeni yaranmış İsrail ərəbləri məğlub edib, BMT qərarında nəzərdə tutulandan da artıq sahəni öz sərhədlərinə daxil edib, deməli, beləliklə böyük bir problemin əsasını qoymuş olurlar. Bu qərarlar, yəni yeni hökumətin, yeni dövlətin yaradılması, əhalinin köçü hansı məntiqə söykənirdi? Hansı məntiqlə bu qərarların verilməsi
mümkün oldu. Çünki əslində biz beynəlxalq münasibətləri, ümumiyyətlə tarixi izləməli olsaq, müasir tarixdən söhbət gedir. Yəqin ki, belə bir müstəsna bir haldır ki, hansısa belə kənardan olan əhalini müasir dövrdə başqa bir yerə gətirib orada dövlət yaratmaq mümkün olsun. Ona hansı əsas verən nə ola bilərdi? Əsas verən Yəhudi xalqının doğrudan da faciəvi tarixi taleyi idi və o faciəvi tarixdən irəli gələn onların tarixi haqqları deyilən bir dəyər idi. Bu tarixi haqqlar əlbəttə ki, bizə məlum olan qədim tarix barədə xəbərlərə söykənir. Və bu xəbərlərin də doğrudanmı tarixi həqiqət olub-olmamasını müəyyən edən kimlər ola bilər? Əlbəttə ki, nə siyasətçilər, nə dövlət xadimləri, tarixçilər ola bilər. Beləliklə biz gördüyümüz kimi tarixçilərin yazdıqları, tarixçilərin düşündükləri və bir tarixi gerçəklik kimi gətirdikləri bir məsələ üzərində siyasi qərar qəbul olunur və gerçək durumu və gərginlik yaradan hadisələr baş verir. Bu problem, yəni tarixi həqiqət və tarixi haqlar və siyasi qərarlar və onların ədalətli olub-olmaması məsələləri arasındakı münasibətlər çox ziddiyyətlidir. Və onun əsas səbəbi ondan ibarətdir ki, əslində biz tarixi həqiqətləri doğrudan da olduğu kimi, tarix elminin bir sahəsi kimi üzə çıxarmaqda çox məhdud imkanlara sahibik. Və o tarixi həqiqətlər üzərində alimlər indiyənə qədər çoxlu mübahisələr aparır, fikir müxtəlifliyi olur və hansı fikrin doğru və yaxud qeyri-doğru olmasını müəyyən etmək çətin olur. Tədricən bəlkə də məsələlər aydınlaşa bilər, yeni mənbələr üzə çıxa bilər, arxeoloji araşdırmalar nəyisə əlavə edə bilər. Lakin həqiqətin doğrudan da necə olduğunu müəyyən etmək, biz onu qəbul etməliyik, çətin və bəlkə də mümkünsüzdür. Beləliklə, belə bir ziddiyyət yaranır ki, həmin o tarixi həqiqətlərin nə olduğu və tarixi haqların kimin tərəfində olduğunu müəyyən etmək üçün biz əslində konkret və hamı tərəfindən qəbul olunan bir dəyərə müraciət edə bilmirik. Çünki ərəblərin və bir qrup tarixçilərin bu həqiqətlərə münasibəti və onlar barədə fikirləri bir cür ola bilər, bir başqa tərəfin isə başqa cür ola bilər. İndi biz bu ümumi bir problemi əgər Fələstin probleminə aid etsək, biz deyə bilərik ki, bəli, uzun əsrlər boyu faciəvi bir taleyə sahib olan Yəhudi xalqı dəfələrlə öz yaşadığı ərazilərdən qovulmuş, repressiyaya məruz qalan, öz təhlükəsizliyini başqa dövlətlərdə axtarıb tapmayan və təhlükəsizlik problemləri ilə qarşılaşan xalq milli dirçəliş dövründə öz təhlükəsizliyini, öz milli şuurunu təmin etmək üçün dövlətçilik həsrətinə gəlib və bu haqqı özünə qazandırıb. Lakin bu haqqın tarixi haqlara söykənib məhz Fələstində deməli gerçəkləşdirilməsi məsələsi yenə də bizi qaytarır həmin o tarixi həqiqət və tarixi haqların ziddiyyətli bir münasibətlərinə. Çünki əslində dediyim kimi Fələstində bir zaman Yəhudi əhalisinin olması və dövlətin olması inkar olunmaz bir fakt kimi qəbul olunur. Əslində ərəblər bir vahid bir etnik bir mühit kimi, ərəb adı ilə tanınan mühit kimi ancaq İslamdan sonra deməli siyasi səhnəyə gəlirlər. Lakin onların əlbəttə ki, etnik tarixi çox uzaqlara gedir və eyni qədər qədim də ola bilər və onlar öz etnik deməli mənşəyini araşdırarkən yenə də gəlib həmin o əfsanəvi dövrə gəlib çıxırlar ki, o dövrün bəzi məlum olan və əsasən Yəhudilərin müqəddəs kitabələrindən bizə gəlib çatan hadisələrlə eyni zamanda baş verib və o zamanlar bəlkə də həmin hadisələri başqa cür yozması, izahı elmi tərəfdən tamamilə mümkün olan bir məsələdir. Söhbət ondan gedir ki, Yəhudilər
deməli Fələstin ərazisinə bildiyiniz kimi Tövratda da göstərdiyi kimi harada isə eramızdan əvvəl 2-ci minilliyin ikinci yarısında gəlməli olurlar. Amma gəldikdə bunu Tövratda da görürük. Orada bir qeyd də var ki, artıq Fələstində başqa bir əhali yaşayırdı. Və o əhalinin çox güclü olmağı, öz dövlət təsisatlarının olması da Bibliyadan da deməli bizə məlum olur. Ərəblər özlərini həmin o qədim əhalinin törəmələri saymaqda o qədər də səhv etmirlər. Çünki həmin əhalinin də qədim Sami əhalisi olmağı artıq isbat olunur. Qüds bir şəhər kimi ən qədim şəhərlərdən biri sayılır. Və Qüdsün əhalisini təşkil edən Sami, Kənani deyilən xalqın bir qismi, bir zümrəsi, bir tayfası Yavusilər adlanan, İyevuseylər adlanan bir əhalidir. Və hətta Yahudilər bu əraziləri silah gücü ilə, Fələstini silah gücü ilə özünə tabe etdirdikdə bir müddət Qüdsü ələ keçirə bilmirlər. Çünki Qüds bütün Sami xalqlarının müqəddəs bir yeri olaraq xüsusilə qorunan haram bir yer sayılırdı. Və o haram bir yer olaraq, deməli, əlbəttə ki, onun zor gücü ilə ələ keçirilməsi xeyli, deməli, ziddiyyətlərə, qarşıdurmalara səbəb olacaqdır. Bir müddətdən sonra ancaq, deməli, Qüdsi ələ keçirməklə burada Yahudilər, deməli, bu Qüdsün fəth edilməsi Davud padşahın vaxtında baş verir. Bunu edən Yahudilər birincisi padşahın sarayını tikirlər, amma məbəd tikməkdə deməli hələ də tələskənliyə yol vermirlər. Bu Bibliyada elə qeyd olunur ki, məbədin tikilməsi güya Allah Davud padşaha müraciət edir, onun Qüdsi ələ keçirməsinə dəstək olur, amma qeyd edir ki, məbədin tikilməsi sənə qismət olmayacaq və doğrudan da məbədin tikilməsi Yahudiləri birləşdirən və onları bir Yahudi xalq kimi, deməli, qoruyan, saxlayan əsrlər boyu məhz bu məbədə qayıdış arzusu olub və bu məbədin tikilməsi gördüyünüz kimi Fələstini ələ keçirdikdən dərhal sonra baş vermir. Çünki yenə demək istəyirəm, bütün Sami xalqları həmin bu məbədə öz müqəddəs bir məbəd kimi münasibətdə olurlar. Və bir müddət hətta o Davud peyğəmbərin və padşahın deməli bu Qüdsi ələ keçirdikdən də sonra bir müddət məbəd tikilmir. Onun oğlu isə Süleyman bu məbədi tikəndə onu tək Allah kimi qəbul olunan Yahudilərin Yahve Allahına həsr edə bilmir. Bütün Sami, deməli o bütpərəst xalqlarının məbədi olaraq görünür, bunu təşkil etməli olur. Çünki həmin məbəddə bir çox başqa bütlərin, ilahi qüvvələrin də rəmzləri saxlanılır. Baal, Astarta və bir çox başqalarının deməli El-Aliyun və s. Bunlar hamısı bu məbəddə sanki birləşir. Və ancaq bir neçə müddətdən sonra Yosiya padşah onları təmizləyib Yahudi bir tək Allahın məbədinə çevirir. Və bu məbəd əlbəttə ki, Yahudilik kimliyinin əsasında duran bir dəyərdir. Və bu dəyərin üzərində, deməli, o tarixi haqlar Yahudilər üçün təmin olunur və onların doğrudan da bu məbədə qayıdış, mən tarixi tam danışa bilmirəm, uzun çəkər, çünki o məbəd bir dəfə sökülür, sonra yenidən bərpa olunur, sonra yenidən sökülür. Lakin bunun, deməli, bura qayıdış və bu məbədin bərpası Yahudi tarixi düşüncənin, tarixi şuurun və Yahudi kimliyinin əsasında duran bir dəyərdir. Lakin mən artıq sizə belə bir izah eləyə bildim, güman edirəm ki, bu məbədin tarixi isə daha qədim dövrə gedir. Yəni, Yahudi kimliyinin yaranmasından xeyli əvvəlki bir dövrə gedir və o dövr elə bir dövr idi ki, nə orada ərəb kimliyi dəyəri ortada var idi, nə konkret Yahudi milli kimliyi ortada vardı. Bu, ümumi müqəddəs bir yer sayılan və hamı üçün əziz olan və
istər ərəblərin, istər başqa Sami xalqlarının, o cümlədən yəhudilərin belə dini axtarışların, dini dəyərlərinin başlanğıcı mərhələsidir ki, hələ onlar bir-birindən tam ayrılıb, tam belə xüsusi milli bir şuur, tarixi şuura sahib olmaq dərəcəsinə çatmamışdılar. Və bu gördüyünüz kimi mübahisəli tarixi məsələlər əlbəttə ki, belə bir fikir də yaradır. Yaxşı, bu tarixi haqqlar kimə məxsusdur? Kimə mənsub ola bilər? Bu mübahisəli bir məsələ olaraq hələ də tarixşünaslıqda deməli yer almaqdadır. Hələ də bu barədə yazılar, araşdırmalar aparılır. Lakin vaxtı gələndə gördüyünüz kimi bu haqqlara arxalanıb xüsusi bir şərait yaradılır ki, Fələstinə kənardan böyük bir axın başlayır və o axına, onu da demək lazımdır, səbəb olan doğrudan da Yəhudi xalqının başqa ölkələrdə səpələnməsi və orada heç də təhlükəsiz və təminatlı həyat keçirməməsi olur. Bir çox pogromlar səbəb oldu ki, əvvəlcə bura qayıdışda tərəddüd içində yaşayan yəhudilər tədricən daha həvəsli olurlar, tədricən təhlükəsizliyin məhz bu dövlətdə, bu diyarda olmağını mümkün görürlər və bunlar hamısı gördüyünüz kimi prosesləri gərginliyə gətirib çıxarır və nəticədə mən deyərdim ki, o problem, deməli Fələstin problemi, Fələstin kimə məxsusdur və Fələstin hansı tarixi həqiqətə uyğun olaraq bir İsrail dövlətinin, müasir İsrail dövlətinin yaranmasına səbəb ola bildi. Bu, deməli, məsələnin tarixi yönəmidir. Fələstin probleminin isə müasir beynəlxalq qanunlara, qərarlara, beynəlxalq münasibətlər təcrübəsinə söykənmiş də nisbətən qısa, əgər bu qədər minillikləri biz nəzərdən keçiririk, nisbətən qısa tarixçəsi də var və o tarixçə qeyd etdiyim kimi Balfour Deklarasiyasından başlayaraq BMT-nin Fələstinlə bağlı bir çox qərarlarına da söykənir. O qərarlar qeyd etdiyim kimi əvvəl 1947-ci ildə bu iki dövlətin yaranması qərarıdır və sonrakı deməli hadisələrə cavab olaraq növbəti qərarlardır. Bu qərarlar tədricən baş verən İsrailin nəzarəti altında olan ərazilərə aid olan qərarlardır. Bildiyiniz kimi 1947-ci ildən sonra 1967-ci ildə növbəti bir 6 günlük müharibə olur. O müharibə nəticəsində əvvəl ərəblərə ayrılmış ərazilərdən əlavə bir pay götürmüş İsrail 67-ci ilin müharibəsi nəticəsində bütövlükdə deməli Fələstin dövləti üçün ayrılmış əraziləri öz nəzarətinə qoyur. 1947-ci ildən 67-ci ilə qədərki dövrdə isə həmin bu 67-ci ildə İsrailə keçmiş ərazilər Misirlə İordaniyanın sərhədlərinə daxil olur. Çünki qeyd etdiyim kimi 1947-ci 48-ci illər müharibəsi nəticəsində deməli İsrail bir çox əraziləri öz nəzarətinə saldığı halda qalan hissəni bu Qazza zolağının bir parçası, bütövlükdə Qazza zolağı deyildi. O deməli bir hissəsi İsrailə getdi. İordaniya isə Yordan çayının qərb sahillərini öz nəzarətində saxlayır. Amma 67-ci ilin müharibəsi bu əraziləri bütövlükdə İsrailin siyasi nəzarəti altına gətirir. Və Fələstin xalqı, Fələstin əhalisi öz dövlətinin yaranması üçün bütün bu illəri 73-cü ildə növbəti bir müharibədə bir cəhd göstərilir. Yenə də ərəb dövlətləri burada Fələstin xalqının mübarizəsinə dəstək olaraq İsraillə müharibə təşəbbüskarı olurlar. Amma burada da müharibə əslində nəticəsiz formal olaraq keçirsə, əslində İsrail növbəti dəfə demək olar ki, ərəb ölkələrini məğlub etməyə nail olur. Və nəticə isə belə olur ki, o dövrdən sonra müəyyən qədər sülh
təşəbbüslərinin zəruriliyi formalaşır, lakin o sülh təşəbbüslərinin böyük bir bariz bəlkə də nəticəsi nailiyyəti 1993-cü ildə Oslo sazişləri olur ki, onlara əsasən ilk dəfə Yahudi-İsrail dövləti və Fələstin müqaviməti təşkilatı, Fələstin xalqının deməli siyasi təşkilatı olaraq bir-birlərinin mövcudluğunu qəbul edirlər. Bu birinci dəfə rəsmi olaraq o zaman olur və artıq sülhə doğru sanki yol açılır. Lakin bu sülhə doğru, kompromisə doğru aparan yol əlbəttə ki, heç də hamını radikal cinahları istər Fələstin tərəfində, istərsə də ki, İsraildə qane etmir. Təəssüflər olsun ki, 1993-cü ildən başlayaraq deməli bu radikal ab-hava hər iki cinahda tədricən güclənir və gördüyünüz kimi indiki hadisələr gətirib çıxarır. İndiki hadisələr isə mən düşünürəm ki, qaçılmaz idi. Çünki sülhə aparan yolun qarşısında çox maneələr yarandı və o maneələr zaman keçdikcə artırdı. Fələstinlilər deməli müqavimət göstərmək üçün ayağa qalxırdı. Onları yatızdırmaq üçün İsrail deməli hərbi qüvvələri, polis amansızcasına yatızdırma əməliyyatları keçirirdi və vaxt keçdikcə deməli bu əməliyyatlar iri miqyaslı da ola bilirdi. 2005-ci ildə İsrailin o zamanki baş naziri Ariel Sharon artıq belə qərara gəlir ki, İsraildə yerləşən, Qaza zolağında yerləşən Yahudi qəsəbələri oradan götürülsün və Qəza zolağı hasara alınsın. Beləliklə əslində Qəza zolağı sanki böyük bir qəfəsə çevrildi və onun təminatı, hər bir şey İsrail tərəfindən təmin olunurdu, şərtlənirdi və o əhalidə əlbəttə ki, böyük məyusluq, radikal ab-hava baş qaldırmağa başlayır və gördüyünüz kimi bu hadisələrin hamısı əlbəttə ki, gətirib belə bir qanlı hadisələr. Mən düşünürəm ki, belə bir cərəyanla, belə bir, necə deyirlər, minvalla, belə bir məntiqlə qaçılmazcasına gəlib çıxmalı idi. Çünki sülhə doğru addım atmaq mümkün olmurdu. Və radikal Hamas qruplaşması da nəinki İsrailə, o cümlədən elə bir çox başqa qonşu ölkələrə də müəyyən baş ağrısı verən bir hərəkata çevrildi. Çünki həmin o ərəb ölkələrdə Fələstinlilərə simpatiyası olan əhali də bu radikal ab-havada olaraq öz ölkələrində də müəyyən etirazlara, müəyyən öz hökumətlərinə də təzyiq, təpkilər etməyə başlayır və orada da gördüyünüz kimi bu radikallaşmanın əks sədaları özünü göstərməli olur. Bir çox cəhdlər, belə izahlar ona işarə edir ki, sanki bu indiki qarşıdurmanın tarixçəsi bu ilin 7 oktyabrından başlayan bir tarixçiyə sahib olan deməli hadisələr ardıcılığını gördüyünüz kimi belə deyil. Yəni gördüyünüz kimi bu vəziyyətə gətirib çıxaran sadəcə deməli radikal Hamasın amansız mövqedə olması da deyil. Burada hər bir tərəfin öz payına düşən günahı və məsuliyyəti var. Thank you.